Meyvə şirəsini açdılar, içindən təhlükə çıxdı. Bunu əks etdirən görüntülər narahatlıq yaradıb. Necə olub ki, meyvə şirəsi təhlükəyə çevrilib? Əməkdaşlarımız məsələni araşdırıb. Kişik, içindən çıxan kişik. İçindən tribü çıxan, içindən çıxan kişik. Sokun üstündə. Qat-qatda var içində, içindəki qatda var. Nə var? Görüntülər sosial şəbəkələrdə yayılıb. Az yaşlıların ən çox sevdiyi kiçik qablaşdırmada bu meyvə şirəsi köhnəlib və içindən kif çıxıb. Bu görüntülər valideynlərdə narahatlıq yaradıb. Kim istehsal eləyirsə, onu vicdanla eləməlidir də. Bu balaca uşaq da axı körpədir. Nə bilə biz indi? Biz alırıq, etibar eləyirik. Tez almıram. Niyə? Deyirlər, ziyandır. Sonra kəsib içindən cürbəcür nəsə çıxır onun görə. Bəs necə olub ki, meyvə şirələri bu cür kiflənir? Mütəxəssislər deyir ki, bu şirələr hazırlanarkən mütləq şəkildə qidaya yararlı, eyni zamanda daha keyfiyyətli şəkildə qablaşdırılmalıdır. Bəzən daşınma zamanı paketin tamlığı pozulur və yaxud da hər hansı bir deşilmə, əzilmə baş verir ki, bu zaman kənardan daxil olan hava, oksigen vasitəsilə meyvə suyunda reaksiya gedir ki, bu da onun kiflənməsinə səbəb olur. Və bağlı olduğu üçün də kif möhtəviyyatı artaraq daha çox o açıldıqda ortaya çıxır. Ona görə mütləq şəkildə istehlakçılar meyvə suyu alarkən birinci növbədə paketin tamlığına, əzilməmiş olduğuna diqqət etməlidirlər. Həkimlər deyir ki, uşaqlar bu cür məhsullardan birmənalı şəkildə uzaq durmalıdır. Kimyəvi qatqılarla hazırlanan içkilər birbaşa xəstəliyi mənbəyidir. İçindəki rəngləndirici və kimyəvi maddələr yan təsirlərə səbəb ola bilər. Qan şəkərinin çox yüksəlməsinə, mədəaltı vəzinin yüklənməsinə və karbohidrat metabolizmasının pozulmasına səbəb ola bilər. Bu karbohidrat müəyyən qədər əqli cəhətdən də müəyyən təsirlər verə bilər, qəbizlik yarada bilər. Həzm sistemində həzimsizlik yarada bilər, köp yarada bilər. Qida Təhlükəsizliyi Agentliyindən bildirildi ki, istehlakçılar ticarət şəbəkələrindən qida məhsulları aldıqda yararlılıq müddətinə, etiketlənməsinə və saxlanma şəraitinə nəzarət etməlidir. Belə neqativ hallarla qarşılaşan istehlakçılar agentliyin 1003 qaynar xəttinə zəng edərək məlumat verməlidir ki, birgə nəzarət tədbirləri ilə belə təhlükələrin qarşısı alınsın. Ağcər Əsgərli, Samir Göylərli, Şəhriyar Əhmədli, ATV Xəbər.